Azərbaycan Hava Yolları su təşəbbüsü münasibətilə Türkiyənin bir neçə istiqamətinə səyahət üçün endirim aksiyası elan edib. Təklif çərçivəsində Türkiyənin 5 şəhərinə endirimli qiymətlərlə aviya bilet əldə etmək mümkündür. Bunlar İstanbul, Antaliya, Ankara, İzmir və Trabzon şəhərləridir. Azaldan bildirilib ki, fevralın 27-sində əldə edilən aviya biletlərsə xüsusi qiymətlər tətbiq ediləcək. Aksiya yüksək tələbat dövrü istisnasında olmaqla avia şirkətinin 2024-cü il aprelin 1-dən mayın 31-nə dəy həyata keçirəcəyi reyslərinə şamil edilir. İstanbul şəhərinə yeni hava limanı vasitəsilə səyahət edərkən aviya biletləri bir tərəfə 219 manata, hər iki istiqamətdə 309 manata, Sabiha Göksən hava limanı vasitəsilə səyahət edərkən bir tərəfə 129 manata Gediş-dönüş aviya biletlərini 250 manata əldə etmək mümkündür. Antaliya şəhərinə aviya biletlərinin qiyməti bir tərəfə 219 manat, hər iki istiqamətdə 309 manat təşkil edir. Ankara, İzmir və Trabzon şəhərlərinə bir tərəfə 129 manata, gediş-dönüş aviya biletlərini isə 250 manata əldə etmək olar. Aksiya çərçivəsində aviya biletlərinin qiymətinə hava limanı rüsumları daxildir. Endirimli aviya biletlərinin sayı məhduddur. Qeyd edək ki, biletlərin qiymətinə baqaj daxil deyil, lakin 10 kq-a qədər əl yükünün daşınmasına icazə verilir. Aviya biletləri azal.az saytından, avia şirkətinin yenilənmiş mobil tətbiqindən eləcə də Azalın kasalarından və akkreditə olunmuş agentliklərindən əldə etmək mümkündür